artisti Brilliant Dadaşova, ex-deputat Mirələmova dəstək verdi. Bu kişini tənqid edənlər evdə atası yoxdur. Brilliant Dadaşova, sən özün də yönlü bir zibil olmamısan. Sən özün şəxsən Min Bir Gecə restoranında həmən bu Mirələmova öz bir yerini çox əllətdirmisən deyəsən. Ona görə büyüklər onun müdafiəsinə qalxırsan. Hə? Allah şükür Paşazadədən qutardın, keçdin indi Mirələmova. Nə qədər abırsız, nə qədər əxlaqsızlığı siz təbliğ eləməyə meyillisiniz. Sən xalq artistisən. Allah üçün danışaq, bir damcı səsin var o birsilərə baxanda. Amma sənin bu cür günləri, bu fikri bildirməyi həqiqətən də çox biabırçılı vəziyyətdədir. Bu xalq artisti yox, sən Allah şükürün artistisən. Çünki Allah şükür səni çerez pastel gətirdi, elədi xalq artisti. Məgər biz bilmirik ki, sən Allah şükürlən hansı hoqqalardan çıxmısan? Ayıb olsun sizə, həqiqətən də. Ona görə ayıb olsun ki, Azərbaycan xalqını uçuruma sürükləməyə meyillisiniz. Həqiqətən də. Əziz Azərbaycanlılar, bu kimi insanlar xalq artistinin adına ləkədirlər. Necə olur ki, Şövkət Ələkbərova da xalq artisti olsun, Allah qəni-qəni rəhmət eləsin. Flora Kərimova da xalq artisti olsun və Brilliant Dadaşova da xalq artisti olsun. Brilliant kimlərin yeri zibil yeşiyidir.